Salam əziz müəllimlər, bugün mən Emil Əlizadə sizinlə istər müəllimlərin işə qəbulu imtihanı olsun, istər sertifikasiya imtihanı olsun, rastınıza çıxa biləcək bəzi sual tiplərinin izahına baxacaq. Suallarımız MİQ, İbtidai Sinif İxtisası üzrə riyaziyyat fənninə aiddir, yəni riyaziyyatdan rastımıza çıxa biləcək sualların izahıdır. Demək olar ki, bu tip suallar hər il qəbulda, istər sertifikasiya olsun, istər MİQ olsun, hər il qəbulda düşür. Bu tip sualların izahına keçməzdən əvvəl, burada qısa bir qeydi göstərəcəm bizim üçün. Kursumuzla əlaqə saxlamaq üçün burada bir nömrə var 070-611-33-03 aşağısından belə xəttə çəkirəm 611-33-03 bu nömrə ilə əlaqə saxlaya bilərsiniz bizim həm ödənişli həm də ödənişsiz dərslərimizə qoşula bilərsiniz bəli ödənişsiz dərslərimiz də var artıq bu həftədən etibarən ödənişsiz WhatsApp qruplarımız yaradılıb ki burada da siz həm mənim həm digər müəllim həmkarlarımızın da daxil olduğu qrupda iştirak edəcəksiniz İftidai sinif ixtisası üzrə nə suallarınız var? İstər Azərbaycan dili olsun, istər riyaziyyat olsun, istər kurikulum olsun. Həmin qrupda öz suallarınızı yazırsınız, müəllimlərimiz sizə kömək olur, yaxud qrupda iştirak edən digər müəllim həmkarlarımız da sizə kömək ola bilər. Eyni qaydada siz də başqa bir müəllimlərin qrupa atdığı müəllim adaylarının deyək, qrupa atdığı sualları bilirsiniz də cavablaya bilərsiniz. Yəni qrupumuz sırf İftidai sinif ixtisasına hazırlaşanlara kömək məqsədli yaradılmış bir qrupdur və tam olaraq ödənişsizdir. Bu qrupda iştirak edərək öz bilik və bacarıqlarınızı artıra bilərsiniz. Bunun üçün də dediyim kimi yuxarıda əlaqə nömrəsi var 070-611-33-03. Bu nömrə ilə əlaqə saxlayırsınız ki, bizim dərslərimizdən iştirak eləyə biləsiniz. İndi başlayıram, bu hissəni silirəm və keçirəm suallarımızın izahına. İlk suala baxırıq, sürət məsələsinə aid olan bir sualda hər il mütləq bir tip sualı qəbula düşür. Deyir, avtomobili sürətini hər saatda 10 km artıraraq 500 km yolu 5 saatda gedir. Avtomobilin son saatdakı sürətini tapın. Bax, hər saat sürəti 10 artırır. Görünüşdə biraz çətin gəlir, amma əvvəlcə bir şey deyəcəm. Məsələn, saatda 60 km. 60 km bölünsün saat. Bu sözün məğzi nədir? 60 km bölünsün saat. Bu nə deməkdir? Bu o deməkdir ki, ifadəni əvvəlcə anlamağa çalışaq. Bir saat ərzində 60 km yol gedəcək. Bəzilərimiz heç bunu anlamır. Məsələn, maşınların sürəti deyir ki, 100 ilə, saatda 90 ilə gedirsən və yaxud sürətini aşağı sal, 80 ilə gedirsən. Bu nə deməkdir? Yəni, stabil olaraq sən o sürətlə getsən, saatda 80 anlayışı budur. Sən stabil olaraq o sürətlə getsən, bir saat ərzində 80 km yol gedəsən. Saatda 100 km nədir? Yəni, həmin sürətlə gedirsənsə, sən 1 saat ərzində 100 km yol gedəsən. İndi bunu testə çevirək. Necə çevirəcəyik? Bu maşının 5 saat ərzində, bax, burada göstər aşağısından xətt çəkəm, 5 saat ərzində yol gedib. Bax, yazıram 1-ci saat, 2-ci saat, 3-cü, 4-cü və 5-ci saatı var. Hər saatda sürət 10 artır. Birincidə sürəti neçə olursa, o qədər yol getmiş olacaq. Yəni, birincidə sürəti 60-dirsa, deməli, bir saatda 60 km yol gedib. Yox, birincidə sürəti 90-dirsa, bir saatda 90 km yol gedib. Deməli, mən yazıram, birincidə bunun sürəti x-dir. Hər dəfə 10-10 artır. İkincidə olur x üstə qəl 10. Növbəti yenə 10 artır. Olur x üstə qəl 20. Növbəti yenə 10 artır. Olur x üstə qəl 30. Və növbəti yenə 10 artır. X üstə qəl 40. Hər dəfə bax diqqət edin bunun üzərinə. Birincinin üzərinə 10-10 gəldim. X-dir. 10 gəldim, oldu x üstə qəl 10. Bunun üzərinə 10 gəlirəm, olur x üstə qəl 20. Yenə 10 gəlirəm, x üstə qəl 30. Və bunların hamısının cəmi bizə bax bu gedilən yolu verir. Neçə kilometrdir? 500 km yoldur. Bunların hamısını cəmləyirəm, bərabər edirəm 500-ə. İndi cəmləyək. 1, 2, 3, 4, 5. 5 dənə qısım var. Yazıram 5x. Üstə qəl. 10, 10-un üstünə 20 gəldim, oldu 30, 30-un üstünə 30 gəldim, oldu 60, üzərinə də 40 gəldim, oldu 100. Yəni, 5x üstə qəl 100 bərabərdir nəyə? 500 kilometrə. Buradan tapasınız ki, 5x bərabərdir. 100 sağa keçəndə mənfi kimi keçir. Yəni, burada müsbət 100-dürsə, sağa mənfi kimi keçir. 500 çıxılsın 100, yəni 400-ə. X də bərabərdir 80-ə. Tapdım ki, x də bərabərdir 80 km. Bu nədir? Birincinin sürəti. Bizdən isə son saatdakı, yəni bu 5-ci saatdakı sürət istənilir. 5-ci saatdakı sürət nə idi? X üstə qəl 40. X-i biz 80 biliriksə, gətirək 20-ə qoyaq. 80 üstə qəlinsin 40. O da eləyəcək 120 km. Və
Bölünsün saat. Deməli, son saatdakı sürəti nə oldu? Sürətimiz Y variantı olur. Yəni, 120 km bölünsün saat. Hər dəfə sürət 10-10 artdığına görə, birincidə x, sonra x üstə qalı 10, sonra x üstə qalı 20, sonra x üstə qalı 30, sonra x üstə qalı 40-dır. Bu tənliyi həll edən x-i 80 tapasınız. 80 tapdıqdan sonra son saat istənildiyinə görə son saata keçirsiniz. Davam edirəm, növbəti suala keçəcəyik. Baxırıq növbəti sualın şərtinə. 150 metr uzunluğunda bir yolun hər iki tərəfinə, 150 metrlik bir yolda hər iki tərəfinə bərabər sayda olmaqla 32 ağac əkilib. Ağaclar arasındakı məsafəni tapın. Və kanalımızda bu dərsin izahı var, ağac və aralıqlar mövzusunun izahı var. Əgər mövzunu bilmirsinizsə, elə o kanalımıza daxil olun, orada həmin mövzunu da izləyərək bu dərsi də çox rahat qavraya biləcəksiniz. Neynirəm? Belə bir yol var, çəkirəm. Yol 150 kilometrdir. Hər iki tərəf, yəni bax yolun sol tərəfi var, bir də sağ tərəfi var. Adi məsələn deyirəm, tutalım deyə, Qazax-Bakı yolundan gedir söhbət. Siz Qazax-Bakı yolu gələndə, Bakıya doğru gələndə yolun sağ tərəfində görə bilirsiniz. Yolun sol tərəfində görə bilirsiniz. Magistral bir dənə yoldur, dümdüz bir yoldur. Sadəcə gediş-gəlişli yoldur. Yəni yolun sağı da var, yolun solu da var. Sağı və solu bərabər, bax bu bərabər şərti də var burada. Bu hissəni yazaq. Yaza bilmirik. Hal-hazırda bir problem yaşayırıq. İndi baxaq. Keçən də bundan yazaq. Belə yazaq. 150 metrlik yoldur. Bunun bərabər sağı və solu olmalıdır. 16 ağac bura düşəcək. 16 ağac da bura düşəcək. Çünki bərabər sayda cəmi 32 dənə ağac var. 32 ağac var, bərabər saydadır. Bizim qaydamız buydu ki, ağac, yazıram, ağac çıxılsın 1 bərabərdir ara sayı. Araların sayını, ağaçların sayını, bir çıxanda araların sayıdır. Biz bir tərəfdə gördük ki, 16 dənə ağaç var. 16-dan bir çıxırıq, tapırıq ki, 15 dənə aramız var imiş. Ağaçlar arasındakı məsafəni soruşur bizdən. Yol 150-ni böləsiz ümumi 15-ə. Bu da bizə verəcək 10. Deməli, ağaçlar arasındakı məsafəmiz 10 metrdən ibarət imiş. Yəni, rahat sualdır. 150 metrli bir yoldan gedir söhbət. 32 ağaç var. 16-sı sağda, 16-sı solda olmalıdır. Ağaç sayından bir çıxan da ara sayı verir bizə. Bu bizim üçün qızıl qaydalardan biridir. Ağaçlardan bir çıx, araların sayını tap. Bunu biraz böyük deyək, əgər problem varsa. Ağaçlardan bir çıxan da araların sayını tapırıq. 16-dan bir çıxdı, tapdıq ki, 15 dənə ara var imiş bizdə. Və yol 150 metr olduğuna görə, 150-ni böləsiz 15-ə cavabı tapasınız ki, 10 elədi. Davam edirəm, növbəti suala keçid eləyəcəyik. Baxırıq növbəti suala, bunu biraz böyüdək. İndi deyir ki, biraz bunu böyütməyə çalışacağım, bircə dəqiqə bu hissədə böyüdürük və davam edirik. Deyir, çəllək su ilə tam dolduqda onun ümumi çəkisi 30 kilogramdır. Suyun üçdə bir hissəsi boşaldıldıqdan sonra çəlləyin ağırlığı 22 kilogram oldu. Boş çəlləyin ağırlığını tapın. Baxırsınız. Bunu riyazi sistem tənliklə də həll eləmək olar. Amma mən bunu sizə sistem tənliksiz formada izah eləyəcəm. Bu tip sualları, yəni, məsələn, mənim göstərdiyim qaydayından eləyə bilərsiniz. Bax, var çəlləyin öz ağırlığı, var suyun ağırlığı. Belə bir şey çəkirəm. Elə bilin ki, bax, bu çəlləkdir. Bu su ilə tam dolu olandı, çəkisi 30-dur. Bu vəziyyətdə olanda çəki 30-dur. Bax, bu tam doludur. Belə bir şey deyək, tam dolu vəziyyətdədir su ilə. Və ağırlığı 30-dur. Deyir, üçdə bir hissəsi boşaldılır. Və gəlin, belə bir şey çəkirəm. Həmin o çəlləyi kənardan çəkirəm. Üçdə bir hissə nə demək? Yəni, üç dənəsindən biri var. Birinci, ikinci və üçüncü. Üç dənə hissə qoydum. Bunun hamısı 30 idi. Düzdür. Və bura qədər olan məsafə, belə qaralayıram. Bura qədər məsafə 30 kilogramdır. Deyir, üçdən bir hissəsi boşaldıqdan sonra çəlləyin ağırlığı 22 oldu. Yəni, üçdə bir nə deməkdir? Bura boşaldılır. Ağırlıq qalır 22. Yəni, bura olacaq 22. Diqqətlə qulaq asırsınız. 30 idi, 3-dən 1 hissəsi boşaldıldı. Yəni, bu yuxarı boşaldıldı. Qaldı nə? Bu hissə 22. Nə qədər boşaldılmış sayıldı? 30-dan 22-yə düşmək üçün nə qədər gedir? 8 getdi. Tapdınız ki, bura 8 imiş. Deməli, bunun 3-dən 1 hissəsi 8-dirsə, yerdə qalan bu hissələrin hamısı 8 olacaq. Hamısı 8 olur. Bu da 8, bu da 8, aşağıdakı da 8. Cəm nə elədi? 24. Amma bütün ağırlıq nə qədərdir? 30. 30-dan çıxırsınız,
24, yəni suyu. Geriyə qalır 6. Deməli, bizim üçün boş çəlləyin çəkisi 6 kilogram imiş. Çox rahat bir sualdır. Bir daha təkrar edib keçinəm. Su ilə tam dolu olduğu vəziyyətdə, baxırsınız, tam doludursa bu vəziyyəti 30 kilogramdır. 3-dən 1 hissəsi var. Kənarda çəkdim, 3-dən hissəsi var. 1, 2, 3, bərabər, 3-də 1 bərabər deməkdir. Yəni, 3-ü də bir-birinə bərabər olmalıdır. Bunun 3-dən 1 hissəsi, yəni bu yuxarı boşaldılanda, bura gedəndə, geriyə qalır 22. 30-dan 22-yə düşdüyünə görə deməli 8 litr tuturmuş. Bu 8 tutursa, avtomatik bunların hamısı 8 tutacaq. Bu hissələrin hamısı bizim üçün 8 tutmalıdır. Mən bunları tapıram ki, 8 elədi 24. 24 litr suyun ağırlığı da. Axı, bu bütün 30-dur. O 30-un, bir dəqiqə, o 30-un 24-ü sudursa, 30-dan 24 çıxıram, qalır x, yəni 6-nın qiyməti. Bəs bunun başqa formada neyiniyəsi? Sistem təhnikdə, amma bu... Gələcəkdə ödənişli dərslərdə də bunu qeyd etmişəm və kanalımızda da qab və su məsələləri deyə bir dərs daha var. Orada da baxa bilərsiniz. Çəlləyin suyu var və çəlləyin çəkisi var, bir də suyun çəkisi var. Biri x-dir, biri y-dir. X ilə y-in cəmi, yəni çəlləklə su bir yerdə 30-dur. Suyun 3-dən 1-i boşaldılırsa, suyun 3-dən 2-si qalır. Yəni çəllək dəyişmir. X üstə gəl. 3-dən 2 y bərabər olur. Neçədir o? Qiymətimiz 22. Bu sistem tənliyi də həll edə bilərsiniz. Yəni, bir yolu da belə riyazi qaydadır. Bu da sistem tənliyə gedir. Artıq sistem tənliyi vaxtımı alan bir hissədir burada bu test üçün. Ona görə sistem tənliyi formasında həll eləmirəm. 6-6-a çıxıb tapa bilərsiniz. Yəni, bu misal sistem tənliyi kimi həll eləmək istəyirsiniz, 6-6-a çıxın. Yenə deyirəm, kanalımızda qab və su məsələlərinə aid olan dərs izahı da var. Davam edirik növbəti suala. Deyir ki, rəqəmləri müxtəlif olan və bir-birindən fərqli. Rəqəmləri müxtəlifdir və bir-birindən fərqlidir. 3 dənə 3 rəqəmli ədədin cəmi 633 olarsa, bu ədədlərin ən böyüyü, ən çox neçə ola bilər? Bu tiplə də bağlı yenə kanalımızda dərs izahı var. Ən böyüyün və altına xətt çəkirəm. Ən böyüyün ən çox olması. Bax, ən böyüyün ən çox olma şərti budur ki, digər qiymətlər ən kiçik olsun, ən balaca olsun. Bazardığınız qədər digərlərinə ən kiçik qiymət verəsiniz. Bəs necə eləyək? Bunlar 3 rəqəmli ədəddir. Burada yazıb 3 rəqəmli. Neçə dənədir? 3 dənədir. Və fərqlidir. Mən dedim ki, digərlərinə ən kiçik qoymaq istəyirəm. Əgər digərlərinə ən kiçik yazmaq istəyirəmsə, 100 yazmaq istəyirəm. Ən kiçiksə bir-birindən fərqlidir, həməlim 100 yazar. 100 yaza bilməzsiniz. Çünki deyir, rəqəmləri müxtəlifdir. Burada 2 dənə 0 var. Müxtəlif şərti pozuldu. Deməli, 100 ilə başlaya bilməzsiniz. Bəzilərimiz səhv edir, 100 ilə başlayır. Sonra ən kiçik qiymət 101 gəlir. 101 də yaza bilmirəm. Çünki burada 2 dənə 1 var. Deməli, bu da səhvdir. Geriyə nə qaldı? 102. Ədədlərimdən birinə 102 yazaram. Birinə 103 yazaram. Digərinə də x yazaram. Biri 102-dir, biri 103-dir, biri də x-dir. Və bunların cəmi... Mənə verəcək. Nəyi? Bu verilən qiymətin neçə oldu o? 633. Bərabər olacaq 633-ə. Bu tənliyi həll eləməliyik. 102 ilə 103-ün cəmi 205 edir. 205 üstə gəl x bərabərdir 633. X də bərabərdir. 633-dən 205 çıxıram, eləyir 428. Bu ədədlərin ən böyüyü, ən çox neçə ola bilər şərtinə cavabımız olacaq. C variantı 428. Bir daha deyirəm, ən böyüyün ən çox şərti o zaman canlanır ki, ən böyüyün ən çox şərti. Digərləri ən kiçik olsun. Ən kiçikdən başlasan 100-101 deyə bilərdiniz, haqlısınız. Amma bu şərt olmasaydı, rəqəmləri müxtəlif şərti olmasaydı. İndi davam edirik, keçirəm növbəti suala. Baxırıq 5-ci suala. Yenə buradan qələmimizi seçirik. Deyir ki, A vur 8 bərabərdir, B vur 4, o da bərabərdir, C vur 2, o da bərabərdir, D vur 5. Bunlar üçün hansı doğrudur? Ümumiyyətcə, belə bir qayda var. Bu tip bərabərsizliklər, bərabərliklər verirsə, belə bir qaydamız var. Vurmadan gedir söhbət. Yəni, hərəsinin öz qaydası var. Çıxmanın ayrı qaydası var, toplamasının ayrı qaydası var. Çıxma dedim ya, amma bu ortadakı işarələrdən gelir. Görürsünüz, bizdə ortada vurma işarələrdir. Vurmaların ayrı bir qaydası var. Bölmələrin ayrı bir qaydası var, çıxmaların ayrı bir qaydası var, toplamaların ayrı bir qaydası var. Bu videoda mən sırf vurmalara aid bir qaydanı deyəcəm. Böyük ədədə vurulan ən kiçik olur. Böyük ədədə vurulan ən kiçik olur. Kiçik ədədə vurulan, yəni kiçik hansıdır? O daha böyük olur. Burada ən böyük ədədə hansı vurulur? Ən böyük hansıdır? 8-ə vurulma. Deməli, A bizim üçün ən kiçikdir. Yazıram A.
A'dan sonra ən kiçik, daha doğrusu ən böyük ədəd hansıdır? D. Yəni 5. 5-ə vurulan D-dir. Deməli A kiçikdir D. O da kiçikdir. Sonra növbəti B gəlir. B-dən. O da kiçikdir C-dən. A kiçikdir D, o da kiçikdir B, o da kiçikdir C. Yəni cavabımız olur D variantı. Varianta baxıb D-ni gördüm. Bir daha təkrar edirəm. Böyük ədədə vurulan ən kiçik olur. Növbəti ən böyük olan 8-dir. Deməli ən kiçik budur. Sonrakı böyük ədəd 5-dir. Deməli bu gəlir. Sonra 4, sonra 3. Bəs bunu başqa formada nə edə bilərsiniz? Ən rahat qaydalardan biri budur. Bax 2-yə 4-ə 8-ə və 5-ə böləndən bir dənə ədəd götürün. Məsələn mən götürürəm 40. Hamısını böləndən 40. 40 olması üçün A-mız 5 olmalıdır. 5 vur 8 40 verir. B-miz 10 olmalıdır. C-miz 20 olmalıdır. D-miz isə 8 olmalıdır. Yəni hamısını 40-a bərabər edirəm. Bu ifadədə 40 eləyirəm. Bunu da, bunu da, bunu da. 4-ünü də 40-a bərabər edirəm. Bu zaman A 5 olacaq, B 10 olacaq, C 20 deyil. Yenə A ən kiçikdir. Görürsüz A 5 olur. A kiçikdir. D gəlir. Sonra o da kiçikdir. B gəlir. O da kiçikdir. C gəlir. A, D, B və C. Yəni istəsəz qiymət qoyarsınız. Deyəsiniz, mən niyə 40 qoydunuz? Fərqi yoxdur. Qoyacağınız qiymətin heç bir əhəmiyyəti yoxdur. Hansı qiyməti istəyirsinizsə qoya bilərsiniz. Yəni qiymət cəhətdə məhdudiyyətimiz yoxdur. Davam edirik, növbəti suala baxırıq. Bir fəhlə işi 10 günə, başqa bir fəhlə isə 15 günə yerinə yetirir. Onlar ikisi birlikdə bu işi neçə günə yerinə yetirir? Dərs izahlarımız zamanı bunun qızıl bir qaydasını demişdik. Bəzən bunu 10-da 1, 15-də 1 bu kimi kəsirlərə gətirib çıxardılar. Amma sırf bu qaydada, bu çərçivədə olan sualları, yəni belə bir hansınıza görmə müddəti verilib, 1, 10-du, 1, 15-də, bunun daha qısa qaydası var. Bax, yazıram, birinci, yəni yaza bilmirəm, ZDQ. Yazıram, bax. Bir dəqiqə, 1 və 2. Birincinin müddəti 10, ikincinin müddəti 15-dir. Yəni birinci fəhlə və ikinci fəhlə. Bunun qızıl qaydası nədir? Eyni işi görürlərsə, yəni söhbət eyni işi görməkdən gedirsə, ikisi bir yerdə bu işi nə qədər vaxta bitirir deyirsə, kəsir xətti çəkirəm, belə bir kəsir xətti çəkirəm, kəsir xəttimin yuxarısında bunların güclərini vururam. Yəni 10, bir dəqiqə, bunu burada biraz sürüşmə olur deyə. İndi yazar. 10 vurulsun. 15. Bax, yuxarıda bunları vururam. Aşağıda topluyuram. 10 üstə qəl. 15. Bərabərdir. 10-15-ə vuranda 150. 10-dan 15-i toplayanda 25. 150 bölü 25, o da bizə verəcək 6. Yəni, cavabımız olur B variantı 6. Bax, bir daha deyirəm. Eyni işi görməkdən gedir söhbət və 2 dənə sudan gedir. 2 dənə nə bilim nədənsə gedir də, yəni eyni işi görülməsindən söhbət gedirsə. Biri 10 günə, biri 15 günə görür. İkisi bir yerdə nə vaxta görür deyirsə, ən rahatı güclərinin hasilin yuxarıda, güclərinin cəmin aşağıda yazırsınız. Bu da bizim üçün cavabı verir. Yaxud da belə bir tənlik qura bilərsiniz. 10-la 1. Yəni, əksəriyyət buna öyrəşib. Üstəqəl 15-də 1. 15-də 1. Vurulsun. Və bunu mötəziyə salaq. Vurulsun. X bərabərdir 1-ə. Bu tənliyi də həll edə bilərsiniz. 10-da 1, üstəqəl 15-də 1. Vurulsun. X bərabərdir 1-ə. Bu da sizin əsas öyrəndiyiniz qaydalardandır. Bu hə, normaldır. Hər testdə keçərlidir. Sadəcə bu daha qısadır. İmtahanda bizə vaxt qazanmaq lazımdır. Bu tip sual gördüksə belə həll edə bilərik. İndi davam edirik bu hissəni keçirik. Növbəti sualı gətiririk. İndi buna daha diqqətlə qulaq asar. Təqvim məsələsidir. Deyir, əgər 3 mart çərşənbə gününə düşürsə, həmin ildə 9 may hansı günə düşər? 3 mart çərşənbədirsə, 9 may. İndi bax yazıram bura mart. Mart. Apreli yazıram. Aprel. Bir də mayı yazıram. May. Düzdür. Bax 9-u 3-ü martı verir. Bax 3-ü martdayıq. 9-u maya doğru. 9 may. Düzdür. Baxaq tarixlər düzdür mü? 3-ündən 9-una. Sizcə biz gələcək tarixə gedirik, keçmiş tarixə gedirik. Bax 3 martdasınız. 3 mart tarixdir. Elə bilin ki, bu gün ayın 3-üdür martın. Mən bu ilin may ayından danışıram. Sizcə gələcəkdir yoxsa keçmişdir? Deyirsiniz ki, mənim təbii ki, gələcək. İndi martdasınızsa, hələ may gələcəkdə də qarşıdadır. Biz növbəti yaşayacağıq. Bəs fevral desəm, deyirsiniz ki, fevral keçmişdədir. Yəni biz bu ilin fevralını artıq yaşayıb bitirmişik. Həmin şərtdə martın üçündə sizsə maya doğru, may sizin üçün gələcək tarixdir. Gələcəyə gedəcəyik.
Martın 3-ün yaşamışam. Mart neçə gündür? 31. Gələcəyə doğru gedirəmsə, hələ mənim martda neçə gün yaşama şansım var? 28 gün. Yazıram 28 gün. Martın 3-ündəyəm. Martdan cəmi 3 gün yaşamışam. Martın bitməsi üçün mənə hələ 28 gün lazımdır. Ona görə yazdım 28. Aprel 30 gündür. Bura yazıram 30. Və mayın 9-una qədər gedirəmsə, 9 gündür oradan mənə lazımdır. Deyəsiz, məlim, niyə 9? Çünki mayın 1-i lazımdır. 2-si, 3-ü, 4-ü, 5-i, 6-ı, 7-si, 8-i və 9-u. Neçə gün oldu? 1-i, 2-si, 3-ü, 4-ü, 5-i, 6-ı, 7-si, 8-i, 9-u. 9 gün lazımdır mənə. May ayından 9 gün oldu. Həmin hissələri cəmliyyətsiz. Fərqi yoxdur, neçə gün olur olsun. Bunların cəmri bizə verəcək 58-67. Bizə verir 67. Düzdür? Oldu 67. Müddətindən fərq yoxdur. Yəni, neçə gün çıxırsa çıxsın, həmişə böləsiz 7-yə. 67 bölünsün 7. Bu elədi bizə 9 dəfə. Çıxdım 63. Qalıq qaldı 4. Düzdür? Hə, 4 dördüncü gün. Yox, dördüncü gün deyil. Hələ işiniz bitməyib. Qayıdırsınız bura şərtə. 3-ü mart. Çərşənbə hansı gündür? 3-cü gün. Mən yazıram 3-cü gün. 3-cü gün. Məndən də 9-u may istəyir. Bax, bu misalın yuxarısında başladığınız gün nədirsə, qalığı orada istifadə edəyəsiniz. Bax, qalıq 4-dür. Mən gələcək tarixə getmişdim, yoxsa keçmiş tarixə getmişdim. Bax, martdan maya gələcəyə gedirdim, yoxsa keçmişə. Dediniz ki, gələcəyə. Deməli, bu verilən 3-cü günün üzərinə 4 gələsiniz. Qalıq nədirsə, onu gəlirsiniz üstünə. 3-cü gündən 4 gün sonra hansı günə düşür? Bazar gününə düşür. Cavabımız olacaq bazar. Yəni, bu. Və bir daha qeyd eləyəcəm. Diqqətlə qulaq asırsınız. Bu təqvim məsələləri biraz qarışıqdır. Çox vaxt bunu çaşdırırlar. İndi problem yaşanmasını təkrar eləyəcəm. Sıfırdan başlayıram, hər şeyi yaddan çıxartmış kimi. 3 mart, çərşənbə. Bax, burada yazdım. 3 mart, çərşənbə, yəni 3-cü gündür. Çərşənbə axşamı deyim, bura çərşənbə deyil. Həmin ildə 9 may. 9 may hansı günə düşür deyə sual yazdım. 3-ü martdayam. 9 may mənim üçün hələ gələcəkdir. Qarışıqdadır, düzdür. Martın 3-ündəyəm. Mən gələcəyə maya doğru gedirəm. Mənim martda yaşayacağım hələ 28 gün var. Martda yaşayacağım 28 gün var. Aprel 30 gündür. Bunun hamısını yaşamalıyam. Maydan da 9 gün mənə lazımdır. May ayında da 9 günüm lazımdır. Hamısı bir yerdə 67 gün edir. Deməli, 3-ü martla 9-u may arasında 67 gün fərq var. 67. Hansı məbləğ, hansı miqdar çıxır, fərqi yoxdur. 67 olsun, istəyir burada 367 olsun, dəxli yoxdur. Nə olur olsun, həmişə bu 7-yə böləsiniz. Bəs niyə 7-yə bölürsünüz? Çünki bir həftə 7 gündür. Buna görə həmişə 7-yə bölürsünüz. Tapdım 9, qalıq da 4. Bu 9 da rol oynamır. Yəni 9-a çox da baxmayın. 9 o qədər də önəmli deyil. Əsas rol oynayan qalıqdır. Bəzən çaşıb elə bilirlər ki, cavab 4-dür, qalığı 4 tapan kimi deyirlər, hə məlim, cavab 4-dür, 4-cü günə düşür. Yox, 4-cü günə düşmür. Qaydasız yuxarıya, buna baxasınız. Sizə hansı gün verilmişdi? 3-cü gün. Ona əsasən yola çıxmışsınız da siz. Çünki 3 martdan hesablamışsınız günləri. 3 martdan sonrası üçün hesablamışsınız. Deməli, bu qalıqda nə qalırsa, 4-ü yatırıb bunun üstünə qoyarsınız. 3-cü gündən 4 gün sonra, bu da bizə verəcək, bazar günü. Bəs, məlim, keçmişə getsəydik nə olardı? Bəs, bəlkə keçmişə qaydardı. Fərqi yoxdur, keçmişə qaydasınız. Yenə bu qaydada günləri toplayıb qalığa baxasınız. Tək fərq burada yaranır. 3-cü gündən 4 gün əvvələ, gələcəyə yox ha, 3-cü gündən 4 gün sonra hansı gün edir deməyəsiniz. 3-cü gündən 4 gün əvvələ qayıdacaqsınız. Yəni 4 gün əvvələ doğru qayıdırsınız, bu da sizin cavabınız olur. Və davam edirəm, növbəti suala keçirik. Növbəti bir suala, buna da diqqətlə baxacaq. Bu da biraz ağır suallardandır. Keçirik. 2 işçi, bir işi 12 gündə yerinə yetirir. 2 dənə işçi var. 2 işçi işə başladıqdan 4 gün sonra 3-cü işçi işə başlayır və iş 4 gün sonra qurtarır. Bu işi 3-cü işçi tək neçə günə yerinə yetirir? Bax, çətin sualdır. Amma neyəcəyik? Bax, təsəvvürünüzü belə canlandırın. A işçisi var, bir də B işçisi var. Bax, yazdım A və B. İkisi bir yerdə 12 günə. Bax, A da bir günə bir iş görür yazıram. Bax, burada qiymət qoyarsınız, fərqi yoxdur. Hansı qiyməti qoyursa qoyun, həmişə düz çıxacaq. Həmişə. Bax, bu tip suallarda həmişə doğru çıxır. A işçisi də bir günə bir iş görür.
B işçisi de bir günə bir iş görür. A'da bir iş görür, B'de bir iş görür. İkisi birlikte 12 gün işleyir. 12 gün işləsə, A 12 günə 12 iş görür, B də 12 iş görür. Düzdür. Və bütün iş 24-dən ibarət olar. Deməli, bütün iş... Bir dəqiqə buranı silək. Bura bizə maneçilik yaratmasın. Mən bu hissə silinsin. Silinmədi. Neyse, silinmədi. Silindi. Yani buraları silsək. Aha, so. İndi qayıtdıq. Təsəvvürümüzdə bir qiymət yaradacaq. A bir günə bir iş görür, B də bir günə bir iş görür. Düzdür, ikisi bir yerdə 12 gün işləyir. A bir günə bir iş görürsə, 12 günə 12 iş görür. B də bir günə bir iş görürsə, 12 günə 12 iş görür. Bu da 12 gördü, bu da 12 gördü. İkisi bir yerdə nə elədi? 24 iş. Deməli, bütün iş 24-dən ibarətdir. Bütün iş 24-dən ibarətdir. İndi bax, yazırsınız bura. A, B və C. Üçüncü bir adam var. Üçüncü bir şəxs var. Deyir ki, iki işçi işə başladıqdan 4 gün sonra. Yəni, bunlar 4 gün işləyib, C 4 gün sonra gəlir. 4 gün ərzində A 4 iş görür. B də 4 iş görür. C isə 0 iş görür. Hələ C adamı qoşulmayıb deyə 0 yazırıq ora. 4 günə A da 4 iş gördü, B də 4 iş gördü, C 0 iş görür. Deyir, bundan sonra C qoşulur və daha 4 gün işləyirlər. Növbəti 4 gündə A yenə 4 işləyəcək, B yenə 4 işləyəcək. C-ni bilmirik, C x qədər işləyəcək. C-miz x qədər işləyəcək. Və bununla da iş sonlanır. Yəni, bax, buranın cəmi, bax, bunu haşiyəyə alıram. Buranın cəmi. Cəm nə verir? 4, 4, 4, 4. Bunların cəmi bizə verir 16. 16 üstəgəl x bərabərdir 24-ə. Niyə 24-də bərabər edəm? Çünki bütün işi bilirdik ki, 24-dür. Buradan x-i tapıram ki, x bərabərdir 8. X-imiz bərabərdir 8 oldu. Deməli, bu C-miz 8 iş görüb. Neçə günə görür? Bax, burada yazıb 4 gün sonra. Yazırsınız, C-miz 4 günə 8 iş görürsə, x günə bütün işi 24-ü görər. 8x bərabərdir 4 vurulsun 24. Bu 8 ilə 24-ü ixtisar edəsəz, burada belə bir şey qalır. X bərabər olur 12. Cavabımız olacaq 12. B variantı. Bax, bu sual ağır sualdır, çətin sualdır. Bəzilərimiz başa düşməyib, inanıram. Bir dəqiqə problem yaşayırsınız ki, ayda bu nə idi, bu necə oldu falan. İndi diqqətlə qulağınızı son dəfə izahləyəcəm. Şərti sıfırladım, hər bir şeyi qoydum. İki dənə işçim var və bir işi 12 günə görürlər. İkisi birlikdə, bir işi 12 günə görür. Yazdım, A-mız bir günə bir iş görür. B-miz də bir günə bir iş görür. Hər ikisini yazdım. A-da bir günə bir iş görür, B-də bir günə bir iş görür. İkisi birlikdə 12 günə bütün işi qutarır. A 12 günə 12 iş görür, B-də 12 günə 12 iş görür. Bütün iş nə qədər olur? 12-12-nin cəmi, yəni A-da 12 gördü, B-də 12 gördü, oldu 24. Mən tapdım ki, bütün işim 24-dür. Bundan qutardım. Bütün işimi tapdım. Keçdim bura. Bax, deyir ki, iki işçi işə başlayıb 4 gün işləyir. Biz bilirdik ki, A bir günə bir iş görür. Deməli, 4 gün işləsə, A 4 iş görür. B də 4 iş görür. Amma C hələ qoşulmayıb deyə, C 0 iş görür. Bura baxar. C-miz 0 iş gördü. 4 gün ərzində. Bax, deyir, 4 gün sonra 3-cü işçi qoşuldu. 4, 4 və 0. C qoşulmayıb deyə, 0 iş görür. Və daha 4 gün, növbəti 4 gün bir də işləyirlər. Hələ növbəti 4 günləri var. Növbəti 4 gündə A yenə 4 iş görür. Çünki bir günə bir iş idisə, 4 günə 4-dür. B yenə 4 iş görür, amma C-ni bilmirik. C də bizə X-dir. Və bu hamısı 24-də bərabər olmalıdır. Deyir, çünki bunu işləyəndən sonra bütün iş qurtarır. Görürsünüz, bütün iş qurtarır. İndi mən buradan bunların hamısını topladım. 4, 4, 4, 0 və X-in cəmi elədi mənə 16 üstə gəldi. X bərabər 24, X-i tapdım ki, 8. Deməli, bu X 8 imiş, C-miz 8 iş görür. Bəs bunu neçə günə görür? Burada yazmışdı 4 gün sonra. Ona görə yazdım. C-miz 4 günə 8 işi görübsə, bax, 8-i tapmışdıq, x 8-i. 4 günə 8 iş görürsə, deyir, bu tək bu işi nə qədər vaxta görər? Bütün iş 24-dür. 4 günə 8 iş görürsə, x günə 24 işi tək başına görər. X-i də buradan tapacaqsınız ki, 12.
Bugünkü sınaq izahımız bu qədər. Yəni, qəbulda rastımıza çıxa biləcək sual tiplərini bacardığım qədər izah eləməyə çalışdım. Kanalımıza abunə olun ki, bu videoların hər birindən siz də xəbərdar ola bilərsiniz. Videonu da paylaşaraq daha çox insanın faydalanmasında kömək ola bilərsiniz. Nə sualınız oldu? Videonun aşağısında şərh bölməsində qeyd edin. Biz sizə həmin sualları cavablayaq. Sağ olun, növbəti dərs görüşənə dək.